Oğuzda rayon sakinləri arasında kütləvi dava düşdü. Dava zamanı iki nəfər xəsarət alıb, onlardan birinin vəziyyəti ağırdı. Oğuz rayon mərkəzi xəstəxanasına 31 yaşlı Calut bir kənd sakini Zamin Quliyev və 26 yaşlı Calut kənd sakini Sərvər Xamdiyev müxtəlif dərəcəli bədən xəsarətləri ilə daxil olublar. Müayinə zamanı 31 yaşlı Zamin Quliyev və 53-cü barmağının kəsiyi diaqnozu qoyulub və o xəstəxanaya yerləşdirilib. 26 yaşlı Sərvər Xamdiyev qapalı kəllə beyin travması aldığından yaralı Şəki rayon mərkəzi xəstəxanasına göndərilib. Hər iki şəxs aralarında yaranan mübahisə zamanı bir-birlərinə xəsarət yetiriblər. Getmişdim qapıya odun getməyə, gəldi, dedi kimdir çıxıran, dedim heç kim biriydi, yəni bağışda çıxı getdi, dedi o oldu, qayda çıxdı getdi. Əmsarov adından gördü, yerlərinə lom, manturovka ilə çatmağına çox başa düşdü elə mənə bugünə saldılar, döydülər, öldürdülər, zorda meydimədən çıxartdılar. Gedən kimi tökülüb körpəmi öldürülmüşlər, qonşular, bax, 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 bu onun paltarı, bütün qızlarla qanın içində, bax. Gətirib qutqasında, axşamdan dəyələmirlər. Gətirib qutqanı atıqlar, evin dalına at var, arqın içinə. Səhər qonşunun uşağı gətirir mənə, deyir ki, bu qutqa kimindir? Deyirəm, o zaminin ki, deyir. Rayon sakinləri bildiriblər ki, davanın daha iki iştirakçısı polis tərəfindən saxlanılıb. Faktla bağlı araşdırmalar davam edir. Hürü Əliyeva, İlkin Pirano, Space Oğuz.